Birinci Vice-Prezident Mehriban Əliyeva 8 Mart Beynəlxalq Qadınlar Günü münasibətilə rəsmi Instagram səhifəsində paylaşım edib. Paylaşımda deyilir: Beynəlxalq Qadınlar Günü münasibətilə sizi səmimi qəlbdən təbrik edirəm. Sizə möhkəm can sağlığı, gözəl əhval-ı ruhiyyə, sevinç dolu, işıqlı və xoşbəxt anlar, bütün işlərinizdə uğurlar arzulayıram. Qoy doğma və yaxınlarınızın sevgisi sizin tükənməz enerji mənbəyiniz olsun. Qoy sizin zərifliyiniz, mehribanlığınız və müdrikliyiniz ailə ocağınızın və səadətinizin etibarlı mühafizəçisi olsun. Tanrı sizi və doğmalarınızı qorusun. Biz də öz növbəmizdə 1-ci Vice-Prezident Mehriban Əliyevanı 8 Mart Beynəlxalq Qadınlar Günü münasibətilə səmimi qəlbdən təbrik edirik.